Mayın 29-unda Bakıda keçirilən UEFA Avropa Liqasının final oyunları ərəfəsində Böyük Britaniya Xarici İşlər Nazirliyi Azərbaycana aid səyahət tövsiyələri yaydı və bu tövsiyələr Azərbaycan Xarici İşlər Nazirliyi tərəfindən təəccüblə qarşılandı. Hazırda yanımda Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva var və Xarici İşlər Nazirliyi, yəni Azərbaycan Xarici İşlər Nazirliyinin rəsmi mövqeyini bizə Leyla xanım çatdıracaq. Leyla xanım, buyurun. Təşəkkür edirəm. Bildiyiniz kimi UEFA Avropa Liqasının bu ilin 29 may tarixində Bakıda keçiriləcək final oyunu ərəfəsində Birləşmiş Krallığın Xarici İşlər Nazirliyi Azərbaycana səyahət tövsiyəsi ilə çıxış elədi. Belə bir tövsiyənin yayılması həm anlaşılan deyil, həm də eyni zamanda tərəfimizdən təəccüb doğurur. Çünki bildiyiniz kimi Azərbaycanda təhlükəsizlik və sabitlik tam təmin olunur. Azərbaycan hər il çoxsaylı mötəbər beynəlxalq tədbirlərə, o cümlədən beynəlxalq idman yarışlarına ev sahibliyi eləyir. Bu sırada biz ölkəmizdə keçirilmiş 1-ci Avropa oyunlarını, 4-cü İslam həmrəylik oyunlarını, illik əsasda keçirilən Formula 1 Grand Prix yarışını, həmçinin 2017-ci ildə UEFA Avropa Çempionlar Liqası çərçivəsində baş tutmuş Qarabağ Chelsea futbol oyununu qeyd eləyə bilərik və bu kimi oyunları izləmək üçün ölkəmizə, paytaxtımıza təşrif buyuran çoxsaylı xarici vətəndaşlar ölkəmizdəki təhlükəsizlik və sabitlik mühitindən, eləcə də ictimai əsayişin tam bərpa olunmasından, təmin olunmasından və Azərbaycanda ümumiyyətlə bu kimi böyük, geniş miqyaslı tədbirlərin yüksək səviyyədə təşkilatçılığından hər zaman məmnun qalıblar. Və Azərbaycan eyni zamanda bildiyiniz kimi turizm ölkəsidir və hər il ölkəmizə çoxsaylı turistlər səfər edirlər və ölkəmizin sahib olduğu digər müsbət xüsusiyyətlərlə yanaşı ölkəmizdə hökm sürən əminamanlıq, eləcə də təhlükəsizlik və sabitlik mühiti hər zaman xarici turistləri cəlb eləyən vacib amillər sırasında olub. Təşəkkür edirəm. Çox sağ olun.